17 yaşlı kız necə ərə verilir 50 yaşlı kişiyə? Onu birazdan biləcəyik. Görüntülər varmı ekranlara gətirin zəhmət olmasa? Hal-hazırda sosial medianı alt-üst eləyən bir daha görüntü. Hətta deyilənə görə anası acıq da veribdi. Nəyə acıq verib bilmirəm. Hər halda neçə gündür ki, sosial medianı çalxalayan bir mövzudur. İstər Ruqiyyənin müəmmalı intiharı, istərsə də bax bu 50 yaşlı kişi ilə gəncəcik bir qızın nişan mərasimi. Mən evlilik deməyəcəm, çünki buna nişan mərasimi deyiblər. Bütün saytlarda evlilik gedir. Qısa bir aradan sonra buradayıq. O evliliklə bağlı 17 yaşlı qızın nikah mərasimi ilə Gədəbəydə 50 yaşında bir kişi ilə izdivacından söhbət gedir. O sırğa da ora qoyduğu elə, o nədir elə? Əlində götürdü qoydu elə. Mənə ən təsir eləyən səhnə bilirsiniz hansı səhnə idi? Burada bir səhnə var idi. Mən onu YouTube-da, Instagram-da, nə bilim, sosial mediada qabağımıza çıxırdı. Hər gün belə şeylər o qədər çıxır qabağımıza. Əvvəla mən gəncəcik bir qızın nə qədər gözəl bir qız olduğunu, onun həyatının, bilmirəm, bəlkə elə xoşbəxt olacaq o adamdan, mən deyə bilmərəm. Yox, aydın, amma burada bir səhnə var, o valideynlərin öpüb xeyr-dua vermə səhnəsi var. Bir o səhnəyə baxaq, orada ki, bax, bu səhnə, bax. Yox, qadının öpmək səhnəsi vardır. Xeyr-dua verir də. Əvvəli var idi o səhnənin, hanı onu niyə kəsmirsiniz? Kişini öpürək belə. Ay sevinc, o kişini öpürək. O hissəs. Qadının, yaşıl paltarlı qadının. Hə, onun pütöv hissəsi var. O gəlir birinci öpür belə. Yəni, eyni yaşda demək olar ki, insanların bir-birini öpüşüb xeyirdir və gənclərin sözünü işlətməkləri. Yəni, doğrudan da mən belə çox qəribə oldum bu sözlədə, yəni gənclərin. Bilmirəm. Qıza bənzəmir. Bilmirəm, Kəmalə Ağazadə hal-hazırda telefon xəttindədir. Bizimlə Kəmalə xanım, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun, Zahar bəy. Çox güman ki, az yaşlıdır qız və ona görə sizə də birbaşa bir, belə deyək də, əlaqəsi var. Bugün mən Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin sözcüsünün bir fikrini eşitdim ki, deyir ki, nişan mərasimi olduğuna görə təəssüflər olsun ki, heç bir müdaxiləmiz ola bilmədi. Ümumiyyətlə, bu fikirlə münasibətinizi bilmək istəyirəm və ardından bu məsələ ilə bağlı fikrinizi də öyrənmək istəyirəm. Təşəkkür edirəm məni efirə qoşduğunuza görə. Bəlkə elə efir vasitəsi ilə bu tip ailələrə, erkən evliliyə çox müsbət baxan ailələrə, cəmiyyət toplumuza bir münasibətimizi bildirək ki, son bir neçə ildir ki, erkən nikahlara qarşı mübarizə istiqamətində ən azından bizim təşkilatın hansı işləri gördüyündən xəbəriniz var, dərhal reaksiyalar verilir və erkən nikahın qarşısının alınması, hətta 18 yaşdan qanun vericilikdə bir yaşın azaldılması, 17 yaşda evliliyə icazə verilməsi üzürlü səbəblərdən dolayısır. Bunun belə aradan qaldırılması ilə bağlı biz çox ciddi təbliğat işi apardıq və 2023-cü ildə artıq bu əminəm ki, aradan qaldırılacaq. Bu bir uğurumuzdur, maalesef. Siz əminsiniz ki, aradan qaldırılacaq? Həmin o bir yaş fərqi icazə verilirdi icra hakimiyyətləri tərəfindən, yetkinliyə yaşına çatmayanlarla iş üzrə komissiya tərəfindən ailə müraciət etdikdə ki, üzürlü səbəblərdən 18 yaşa çatmayıb, amma 17 yaşı var, xaric eləyirik, evliliyə icazə verin. Bu məsələ gələnin qaldırılacaq ara. Aydındır, inşallah. Bu qanundan bu çıxarılacaqdır da, mən belə başa düşdüm. Aydındır. Sadəcə, bizim indi növbəti addımlarımız o olmalıdır ki, bəli, suistifadə halları görürsünüz necədir? Evliliyə biz artıq nişan adı qoyuruq. Toy eləyirik, qapıdan toyu dayandırırıq hüquq mühafizə orqanlarının vasitəsindən utanmadan deyirlər ki, bu toy deyildi ki, bu nişanıydı. Bu bir növ elə yeri gələndə hüquq mühafizə orqanlarının da əlini qolunu bağlayır. Ailə Qadın Komitəsinin də biz də müəyyən nəticələrə gəlib çıxa bilmirik. Yəqin ki, qanunvericiliyə nişan mərasimlərinin belə
keçirilməsinə bir yasak qoyulacaq yaş həddinə görə. Amma baxın, dünən sahı gecədən mənə bu videolar göndərilmiş. O 40 qızılları görürsünüz nə qədər 40 qızıl gətiribdi. Orada bir məqamı vurguluyurlar ki, 17 yaşı yoxdur. Qoysunlar ortaya vəsiqəni görək, orada neçə yaşdır. Hə, belə bir şey oldu Kəmalə xanım. Gah dedilər 17-dir, sonra dedilər yox, 17 yoxdur, sən demək 21 yaşı varmış da, cəmaat hamısı işqə... Məktən ötürü bakın, atıldı bu adda. Əgər Daxili İşlər Nazirliyinin sözçüsü regional olaraq artıq çıxır bildirirsə ki, bəli, fakt var, sadəcə bəli, bu toy deyil, nişan olub, 17 olum, yaşı demək vurguluyurlar. Doğru mu? Bir adam rəsmi olaraq heç kim bu sənədi göstərmədiyi halda biz həyəcan təbilimizi bəli çalmalıyıq ki, 17 yaşlı bir qızın evliliyinə son qoyulmalıdır. Amma burada məsələ artıq təkcə 17 yaş məsələsi deyil. Hə, bir çox elə müzakirələrdə bildirilir ki, burada nə var ki, o evli sevir bunu, bu istəyir, ərə gedir. Əgər davranışlarında problemi olan bir kişi artıq bu 5-ci evliliyidir. Və bu qızın 5-ci evliliyi onun oğlunun evlilik ərəfəsində olanda nişanı pozulur. Və burada buna baxmayaraq bu ev nişanlılık baş tutursa, burada həm ailə... Kəmalə xanım, Kəmalə xanım, cümlə bəli, biraz gəliz gəldi. Deməli, kişi evlənəndə oğlu nişanını qaytarıbdır. Yox, ondan öncə, yox, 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 mən ailə bağlılıqlarından deyirəm. İki ailənin münasibətlərindən deyirəm. Bu kişinin oğlu öncədən bu qızın bacısının nişanı olub. Aaa! Nişan qaytarılıb. Yəni, bilirsiniz dönüb nəyə, o olmasın, o olsun. Yəni, oğlum evlənməyir. Kəmalə xanım, sənə qurban olum. Xəttə gözlüyünü ayrılmayın. Rica eləyirəm, xəttə gözlüyünü ayrılmayın. Qısa aradan sonra qayıdacaq. Mən beynimdə hər şey qarışdı artıq. Həqiqətən qarışdı. Və mən həmin görüntüləri bir daha ekrana gətirmək istəyirəm. Zəhmət olmasa, bu nişan mərasimini. Cəmiyyət, hə, adını nişan qoydular da, bilmirəm. Və Kəmalə xanım məsəf eləmənsə belə dedi ki, deməli, kişinin oğlu xanımın bacısı ilə nişanını qaytarıb, sonra kişinin özü xanımın özü ilə nişanlanıbdır. Hə, Kəmalə xanım, mən düz başa düşdüm də. Nişanlandığı oğlunun nişanlısının bacısı, yox, həmin qızdan deyil. Bacısı ilə də? Bəli, bəli, bacısı ilə nişanlanın və orada videoda çox maraqlı məqamlar oydu ki, ailə qızı təbrik eləyəndə hətta qızın digər qohumlarına iradları da var idi ki, sanki elə bil ki, bu qız illərdir ailə məsələləri, evlilik məsələlərini həll edir. Mən ilk görüntüdə məndə belə bir təsəvvür yaranıb ki, qızın... Qız danışır orada, nəsə idarə eləyir, nə deyirdi, onu gətirin, bunu götürün, xonçaları ora qoyun, filan şey belə. Onda bir acıq var, qızın bir acığı var, sanki acıq çıxaraq ərə gedir. Yəni bacısına acıq olaraqdır bu, düşünürsünüz? Mən belə düşünürəm, bəli. Siz düşünürsünüz ki, yəni bacımın acığına, sən ona getmədin, mən atasına gedəcəm, mən bu məsələləri belə həll edirəm. Hə, yəni bunu var dövləti, necə ki, anası deyirdi ki, əcəb eləyirəm, qızımı verirəm, acından Səsi varmı bunun orada? Bir də ümumiyyətlə səsini verə bilərik mi, zəhmət olmaz? Bu məsələ sosial mediada işıqlandırıldığına görə biz də təqdim edirik. Bu sizin təqdim elədiyiniz... Hə. O nədir? Onlar görəsən, iş brilliantdır görəsən. Hə, yəni qız belə çox məmnun görsənir, Kəmalə xanım qız. O üzüyü taxan oğlandı, onun bacısı ilə nişanlı olan oğlan. Yox, mən orasını bilmirəm, yalan danışa bilmərəm, amma hər halda qohumdur. Yəqin ki, kişi tərəfdən olan qohumlardır. Bahalı-bahalı o qızılları da yəqin ki, kişi alıb verib qohumlarına ki, biz dəqiq bilirik mi ki, onlar bahalı qızıllardılar? İndi belə görünsə də hər nə də olsa, amma qız bunu çox belə qəşək nümayiş eləsdirir, acıq olaraq ki, baxın, mən xoşbaxtam.
Ha, yani çok garibədir ki, Kemal xanım çok düz deyir, çok güzel bir nüansı. Yani onu tutmuşsunuz ki, kız sanki gösteri eləyir herkese ki, baxın, sen gördün bu üzüyüm, bu üzüyüm, bu barmağıma. Ben bilmirəm, anası söyleyib bunu ya yok, Kemal xanım. Belə bir ona bak, gün gösterir. Başlıq çıxdı ki, anası söylədi ki, kasıb cavana verməkdənsə, varlı yaşlıya verirəm. Kim nə deyə sen, bilər ki? Yok, Günay, sən öz kasıb fikir... yok, acım. Ölənə verməkdənsə. Hə, acından ölənə verməkdənsə 50 yaşlı imkanlı kişiyə vermək yaxşıdır. Bəli. Kişinin də az nə çox bir 8 uşağı var, deyin biləsiniz. Deyilən. Nə danışırsınız? 8 uşağı. Bəli. Öncəki həyat yoldaşlarından 8 uşağı var. Mənə maraqlıdır, o xanımlar indi televizora baxırsa, bizi izləyirsə, heç olmasa biri əlaqə saxlaya bilərmi ki, məsələn, bax o boyda bir qızı var evdə, deyə. Ne bileyim, yani ki böyle bir fikirleri istesen. İşte kişi, kızı yaşında, ne bileyim. Şamil Bey, kız da değil, neve yaşta diyor artık. Ve bir kamer, orada ne deyir kız? Mene maraqlıdır, bak onun sesi var, açlanın sesi. Ne kadar içinde agresiya var ki? Yani biz heç kimin xoşbəxtliyinə bədbəxt olan insanlar deyilik. Biz hamının xoşbəxtliyini istəyirik. Ama her şeyin bir zamanı var. Biz bunu bugün təqdim eləməkdə o qızla bizim heç kim tanımır. Bu sosial medyada onu heç kim tanımır. Və heç kim o qızı tanımır. Bizim nəyimizə lazımdır ki o xoşbəxt olsun. Xoşbəxtlik dediniz, Zahir Bey, sözü ağzımızdan alıram icazəvizlə. Mən bir şey... Əslində burada yaxşı mənada deyirəm, o sözü də xoşlamıram. Bəxtəvərçilik ediləcək bir durumda deyirlər axı. Yəni, ən azından. Və Kəmalə xanım. Amma Gülnar xanım, sizin doğrularınızla onun doğruları uyğun deyil. Aydındır. Yəni, məhz bilirsiniz, bax, mən o qıza söyləmək istəyirəm ki, qızım, ola bilsin ki, sən bugün çox başa alovlusan, kiminsə acığına, nəyinsə xatirinə, nəyinsə acığına hansısa bir addımı atırsan. Ancaq onu biləsən ki, artıq deyildiyi kimi, mən bilmirəm, deyilənə görə bu kişinin bir neçə xanımı olub və bir neçə övladı var. Bax, sən burada öz xoşbəxtliyini necə tapacaqsan? Səncə bu xoşbəxtliyini... Siz elə bilirsiniz ki, üzr istəyirəm, dostlar, siz elə bilirsiniz ki, o qız onun övladını sayın bilmir, o qızı onun 7 bir nəslin bilir. Ay Zahir, mənim sənə bir sualım var, sən bu qıza niyə deyirsən? O kişiyə yazığın gəlmir, biz kişi deyirik, gəlin o bir... Kişi dostluğumuz olsun da, bu yazıqdır bu kişi. Bu ömründə mənim məktubada baxmır. Bunun qabağına sərbər çıxacaq, bir başa düşürsən. Əslində mən Şamil müəllimin ironiyası ilə razıyam. Oba, bunu qəşək dedin, xoşuma gəldi. Bildin, o onu ironiya ilə deyil. Mən bir dəqiqə. Yəni, buradan mesajın o kişiyədir ki, ay kişi, bir 10 ildən sonra, 5 ildən sonra. 10 ildən sonra. Sən, indi hər neçə ildən sonra, mən bilmirəm, hər halda 50 yaşında bu şövqlə gəlibsə adam, deməli, hələ ki, beynində, ruhunda, fiziki durumunda özünü çox əmin hissəliyir. 1-3-4 ildən sonra başına bir şeylər gəldiyi zaman görəcəyiz ki, bu adam artıq bunun yanında deyil. Adəcə olaraq belə şiar olsun. 50 yaşı olan bu kişi ilə bağlı. Moskvada iş adamıdır. Çoxlu mağazaları var. Oğulları da onunla bərabər çalışır. Yəni, övladları var. Bəli, bəli, Kemal xanım, buyurun. Əziz qızlar, bugün sizin barmağınıza o üzükləri taxmaqla sizi hələ xoşbəxt olmağınız demək deyil. Əlbəttə, əlbəttə. Birinci, ayaqlarınızın üzərində dayanmağı öyrənin. Təhsilli olun. Təhsilin olmadıqca o üzüklər sizə yardımcı olmayacaq. Olsa da çox müvəqqət olacaq. Kəsmək istədi də, o boyda zəhmət, məsləklənmək, sahiblənmək, özünü dərk etmək yox. Bu qız öz aləmində dırnaq arası, qısa yoldan gedir. Başa düşmür ki, qısa yoldan getmək, yarı yolda qalmaq deməkdir. 3 dəfə özündən böyük bir şəxsə, 17, 50, 51 olsaydı 3 dəfə. 17 yaşı olmasına da mən inanmıram, çünki oxşamır 17 yaşı. Yox, sadəcə xanım biraz boylu buxunludur, gözə gəlimli xanımdır, gözəl xanımdır, hündür xanımdır. Allah xoşbəxtləsin. Hətta boy fərqləri. Açıq bir xanımdır, yəni o naivnin bir xanım deyil. Bəli, bəli. Zahur, Üzeyir bəli. Mənə sadəcə olaraq maraqlıdır ki, Kemal xanım, bunların tanışlığı ilə bağlı hər hansı bir informasiya varmı? Kim bunları bir-birinə tanış eləyib, necə gəlib yaxınlaşıblar? Necə olur? Biz çox güman ki, bunun kötüyüz.
gəlir elə oğlanın, kişinin oğlunun nişanlılığına, ola bilsin hansısa qohumluq əlaqələrinə gəlib söykənir. Çünki adətən belə evliliklər uzaqdan uzağa olmur. Tanıdıqları insanlar bir-birlərinə bu vasitəçiliyi eləyir. Əslində bu... Bəli, bu vasitəçilikdir. Maalesef valideynler övlaçlarını... Hal-hazırda bize deyirlər ki, adamın çok imkanlı şəxs olduğunu deyirlər. 4-5 rəsmi nikahının olduğunu deyirlər və nəvələrinin də olduğunu deyirlər. Biz buna zaten şübhəylə yanaşmırıq ki, onun pulu olmasa, imkanı olmasa da 17 yaşında kız ona niyə getsin ki? Sizə o qulaqçıqda deyilməmişdən əvvəl ekspertləri biz onların hamısı sizə deyirlər. Yox, yox, rəsmən tanıyan adamlar deyir. Mən Ayzaur qardaş, Ayzaur dostum, Ayzaur dostum, bu görünən kəndə nə bələdçi? Bu qız o kişinin belə çatma qaşlarına aşıq deyil ki, elə acıq verir. Bəli, burada qərəzlər də var. Bu rayondan gələcək. Amma burada mənə elə gəlir ki, burada əsasən o imkan, pul, var, dövlət. Bəli. Aşınlar vardır. Aha. Oğlak diyordu bu kişinin. Ha? Deyir tanınmış aktyordu oğlu. Dəqiq məlumatdır. Bu kişinin oğlu tanınmış aktyordu deyir. Yox deyir dəqiqdir. Kişinin adı? Oğlan, o övladları kim olursa olsun. Öz nəvəsi yaşda bir xanımla. Yox, oğlunun adı nədir? O tanınır. Hücra ilə qurmaq. Siz təsəvvür eləyin ki, 20 ildən sonra bu bəyin olacaq 70 yaşı, xanımın isə olacaq 37 yaşı. Xanımın çiçəklənən dövrü. Ay xanım. Bu mümkün olan bir şeydir. Cəfəngiyyatdır. Sadəcə olaraq cəfəngiyyat. Bunu nə evlilik adlandırmaq olar, nə heç bir şey adlandırmaq olmaq. Ad qoymaq mümkün deyil. Tam razıyam sizdən. Mümkün deyil, yox. Ana pulun var gətir qəşdiyyətdə, niyə sən evlən? Yox, bu var dövlətə, bundan da gözəl bir dənə baxın zəhmət olmasa. Neçə yaşı var o oğlanın? Bax diyorum. Yox, burada yox. Tanınan aktyordu. Aha. Aha. Aa, bildim kimdi o uşaq. Ha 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 ha. Adını çəkmirəm, yox, adını çəkmirəm. Çox məşhur bir serialda tanıyır hamı. Ay, o oğludur onun, yoxsa nəvəsidir? Aha, o obrazın atasıdır. O obrazı yaradanın atasıdır. Aydındır, aydındır. Aydındır. Gədəbəyin Şəkərbəy kəndində olubdu hadisə. Deyir, artıq nişan zad deyil, ailə qurublar. Aha. Elfaqın 4-5 həyat yoldaşı olduğunu deyilər. Aha. 8-9 uşağı var. Təxmini deyilər. Rusiyada iş adamıdır. Çoxlu mağazalara. Allah xeyrini versin. Nə edirəm mən onun obyektlərini sahib burada. Nəyimizə lazım? 50-dən də çoxdur yaşı deyirlər. Bilmirəm. İndi hər nə. Biz cəmiyyət olaraq buna qarşıyıq. Kimin milyonu var, milyardı var. Kefim nə istəyir eləyərəm deyə bilməz. Bu cəmiyyət qarşı çıxır ona. Başa düşürsünüz? Gəlib pulundan hər şeyi almaq kimi bir durumları biz qınayırıq. Ola bilər. Məsələn, burada biz qızı qınayırıq. Ki, niyə bu yaşlı adama gedir? Biz o insanları da qınamalıyıq ki, sən pulla insanların... Bilirik, bugün ehtiyacı olan adamlar var. Gəlin bu tərəfini də deyək də. Hazırda burada səs yazısı var. Yəni, bütün halları nə baş veribsə, hamısını açıq aydın danışdı və onlar da onu qınayırlar.
Çünki ən yaxın olmasıdır hal-hazırda burada. Bilirsən Təranə, yox elə deyil. Bax Təranə də mənə deyir ki, valideyni qınamaq lazımdır, verməsə almazlar. Amma insanlar var ki, gəlin biz real bir cəmiyyətdə həyatda yaşayırıq. Ey uşaqlar, dostlar, gəlin belə ideal görünən kimi danışmayaq. Heç kim o pula yaxın durmazdı. Xoşbəxtliyimi gedərdim, mən başqa istəyirəm. Yerdə axtarardım. Belə deyil. Vallah belə deyil. Niyə yaxın durmur ki? Deyə, gördün nətər yaxın durdu. Gördün nətər verdi qızı. Gördün nətər getdi ərə. Demək ki, yaxın duranlar var da, gəlin yalandan özümüzü aldatmayaq, heç kim getməzdi. Mən olsaydım, qızımı ayağıma bağlayıb otuzdurardım orada, həyatı boyu verməzdim. Xeyr, elə ehtiyacı olan insanlar var ki, onlar öz övladlarını, öz gələcəklərinin təminatı kimi görürlər. Bu normal hal deyil, mən bunu normal qəbul eləmirəm. Mən bunu normal qəbul eləmirəm. Ancaq həyatlarını, çıxış yolunu... Ailənin, atanın, qardaşının fikirləşir ki, az gedəsən, bəs mən qardaşına da aparıb iş verəcək, bacına da aparıb iş verəcək, atanı gətirəcəkdir, nə bilim, qardaşını gətirəcək, haradasa işə qoyduracaqdır, tükanlarının birində maman gedər, oturar, satıcılıq eləyər. Nəyimiz pisdir ki, cəmaat da danışıb-danışıb sakitləşəcək. Səni şok eləyim, Zaur. Hə? Səni şok eləyim. Gülnar xanım. Nədir? İnanmayacaqsız. Mən filmin adını çəksəm, o da yəqə biləcəklər, mən filmin adını çəkmirəm. Çox məşhur serialın çəkildiyi o evdə məhz bu bəyin evidir. Həmin o filmi çəkildiyi. Elə telefona qoşulsun da. Deyir, telefona qoşulun. Deyir, ha? Danışa bilərsə, özü qoşulsun. Zəhmət olmasa gəlin, nömrəni götürün. Həmin o məşhur serial məhz bu bəyin evində çəkilib. Nömrəni gəlsin, götürsün, bir dənə əlaqə saxlasın, görək nə baş verir. Fahir. Fahir, o cümlələri işlədəndə çox olmasa qulağımı bağlayın, xayiş edirəm sizdən. Qoy danışsın, qoy danışsın. Aha, buyursun, buyurun. Aha, buyurun, bağlayın, bağlayın. Hal-hazırda deyir, ailə quran qız, həmin qız bağlanmaq istəyir efirə. Özü danışmaq istəyir. Nə gözəl, danışsın. Aha. Alo. Aha. Aha. Okay. Alo. Salam, axşamınız xeyir olsun. Axşamın xeyir olsun, qızım. Axşamın xeyir olsun. Zahar bəy, mən burada xəbərdə yaydığınız qızam. Bəli. Sizin o televizor... Qızım, biz onun xəbəri biz yaymamışıq. Xəbəri sosial mediada, YouTube-larda, Instagram səhifələrində... Bir dəqiqə, Zahar bəy, xərç edirəm. Bir dəqiqə. Zahar bəy, mən bu devlətdə azad və azad yəni mən bildiyim qədəri ilə ulu öndərimiz Heydər Əliyev Əlirzoğlunun qaydalı qanunla hər kəsin azad fikri var, azadlığı var. Mənim birincisim 17 yaşım yox. Mən sizə də deyirəm və orada xəbər yayan kanallara da bildirirəm aha, ki... Aha, söylə, söylə. Xəbər yaymaq istəyirlərsə, xahiş edirəm. Düzgün məlumat alsınlar. Aha, neçə yaşın var sənin? Xeyr, mənim 18 yaşım var. 17 yaşım yoxdur. Aha. İkincisim, mən aha. Evlənməmişəm, nişanlanmışam, aha. Öz fikrimdir. Mənim haqqım yoxdur nişanlanmağa. Var, yəni, var, haqqım elə... var, haqqım var. Hə, yaşda böyük olmağını deyirsinizsə, bəli, mənim nişanlımın 50 yaşı var. Öz seçimimdir. Siz aha. Orada mənim valideynimi təhqir eləməklə, qarışmaqla, birincisi mənim öz ailə qurmağıma, mənim ailə həyatıma, mənim valideynim qarışa bilməz. Mənim valideynim, bəli, qarşısında boynum qıldan incədir, məni böyüdür, dünyaya gətir, vəziyyətimi çəkib, mən də onun maşallah. Borcu olaraq, mən də onun borcu olaraq cəmiyyətə... Bax, bütün bu deyilənlərə nə söyləmək istəyərdin, qızım? Bax, sənə bir əvvəl, mənə qulaq as bir saniyə. Sənə söylədilər, sosial mediada yayıldı ki, sənin hələ 17 yaşın tamam olmayıbdır. O yalan xəbərdir. Aydındır. Bax, buna aydınlıq gətirək. Doğrudurmu, doğru deyilmi? Xeyr, o yalan xəbərdir. Birincisi, mənim 17 yaşım yoxdur. Mən 18 yaşım tamam olmağına 4-5 ay qalıb. Ya 4 ay yarım, 5 ay qalıb. Hə, yəni 18 tamam olmayıb. Tamam olub, ikincisim də.
mənim nişanlım, bəli, məndən yaşca böyükdür, amma mənim öz seçimimdir. Mən ona fəxr edirəm. Aydındır. Siz onları xəbər elə yaymasanız da, mən onu sosial media hesabımda yaymışdım. Yəni mən onu sən özün yaymışdın da bu videonu. Bu videonu sən özün yaymışdın da öz hesabında. Xeyr, özüm yaymamışdım. Bəs bunu kim çəkib yayıbdı qızım? Bizim qohumlarımız tərəfindən normal, yəni təbrik mənasıyla qoymuşdu. Bəzi özünü bilməz insanlar da onu aldı, artıq əsih yazaraq qoydular. Bir ikincisini də qanunu elə yaxşı biləndilərsə, o xəbərləri qoyanlar bəs bilmirlərmi? 17 yaş, 17 yaş yazdılar. Bəs bilmirlərmi? 17 yaşında qızın icazəsi olmadan onun üzünü sansürsüz bir vəziyyətdə elə ora çıxartmağın özü, cəmiyyətində şərəf və ləyaqətini alçatmağın özü böyük bir cinayət daşımır, Zahir bəy. Aydındır. Qızım, bax, belə bir informasiya var ki, güya o adamın bir neçə övladı var, ailəsi var. Xeyr, Zahir bəy, o çox yalan. Mən sizə az öncə dediyim kimi, xahiş edirəm, xəbər yayırlarsa, düzgün məlumat yayırlar. Çünki burada bir insanın yox, bir çox insanın həyatında. Aydındır, buyur, buyur. Xahiş edirəm, mənim nişanlımın bir çox yoldaşı yox. Bir dənə yoldaşı olub, onunla da 10 il bundan əvvəl ayrılıbdılar. Yoldaşının bəzi sağlıq problemlərinə görə. Aha. Sadəcə 3 dənə də uşağı var. Onunla da bir yerdə, yəni yoldaşımla da mən də hal-hazırda danışıram. Xarici ölkədə yaşayır, müalicə alır hələ də. Aha. Yəni o onunla davam edən xəstəlikdir. Qızım, bir şey də soruşum səndən, xahiş edirəm. Deyilənə görə güya deyirlər ki, onun qardaşı sənin bacınla nişanlı olub, ayrılıb. Mənim bacım yoxdur, Zahir bəy. Ha. Yəni bacım var deyəndə mənim bacımın hələ 12 yaşı var, mənim bacım uşaqdır. Aydındır. Bax, bunlara sənin zəng vurmağın çox yaxşı oldu ki, aydınlıq gətirildi onun ən azı. Oğlu xeyr, Zahir bəy. Üzə burada yalan məlumatlar var. Mən sizə burada bir şey demək istəyirəm ki, orada yayıblar. Ay, nə bilim, qızın anası belə tez yayıb, qızın anası belə. Yəni xahiş edirəm, xəbər yayın. Sənin anan belə bir şey deyibmi ki, əcəb eləyib vermişəm, acından ölənə verənə qədər. Xeyr, mənim anam elə şey deməyib. Ay, sağ ol, bunu da aydınlaşdır. Alın anamın özündən başladılar. Bir belə bir xəbər yayılmışdı sosial şəbəkələrdə. Çox hörmətli Zahir bəy, axşamınız xeyir. Axşamınız xeyir olsun, anam. Mən öncə Azərbaycan xalqını alqışlayıram. Orada yaxşı, pis fikir deyənlərin fikrinə, hörmətinə yanaşıram. Və demək istəyirəm ki, bəli, xanımın anasıyam, mənim evlatlarım, ay bacısı nişan, ay qardaşı nişan, mənim evlatlarımın üzündən sosial yardımlar, nə bu sosial medialar pul qazanmasınlar. Sizdən xahiş edirəm, sizi böyük kimi sayıram. Bəli, və mən bugün Daxili İşlər Nazirində olmuşam, hər kəsin xəbəri olsun və Daxili İşlər Naziri yaxın bunu eşidir. Mən məlumat vermişəm, zatən mənim qızımı sosial media buraxanların hamısı cəzalandırılacaq. Xahiş edirəm, az yaşlı evlat deyirlərsə, 17 yaşında qız az yaşlı deyirlərsə, mən millət ham üçündür, devlət ham üçündür, qanun ham üçündür. Mənim qızımın 17 yaşı var, mənim qızım 17 yox. Qoş da deyim, dəlik bütün nazirlik yoxlayıb yoxlanır eşitsin. 2005-in 7-ci ay üçüdür, ay xalqım, ay sizə qurban olun. Mənim qızımın 18 yaşına 6 ay qalıb. Nə 6-nı 5-ni bilmirəm. Nervləyəm, üzr istəyirəm cəmiyyətdən. Mənim qızımın, üzr istəyirəm Zuhar bəy, ananın əlini öpürəm, düzünü danışın. Mənim qızımın haqqı yoxdurmu nişanlanmağa? Belə də ki, 50 yaşında nişanlanır, özü bilər, 60-a nişanlanır, özü bilər. Bəli, mənim qızım evlənərsə, 18-i tamam olmadan evlənərsə, bəli, cinayət məhsul, cinayətdir, biz bilirik. Yəni, bunu cinayət də deyil, amma qanunda belə şeyə yol verilmir. Təşəkkür edərəm, ananın əlini öpürəm, bizdir. Cinayət ama, deyil, yəni burada bəli, cinayət nə cinayət olacaq ki? Qanunsuzluq etmək olmaz, müşəlman. Bəli, qanuna görə olmaz. Yəni, rəsmi nigaha girə bilməyəcək. Bəli, rəsmi mən bir ana orada kimi onun, əllərini öpürəm. Ana kimi qarşımda baş əyirəm. Mən xahiş edirəm. Bəli, and içirəm Allahıma, Quranıma, kitabıma. Kənd oğlanırsan, o sat çalırsan, hamısına baxırıq. Bir kənd oğlanı kimi deyin, oraya yığılan kəndçilər varsa deyilsin. Bir kənddə xəlvət kənd yerində yoxdur. Xəlvət balanca bir kənd yerində iş görmək olarmı? Yox. Mümkün deyil. Mənim kəndimdə nəinki bu baxanlar da var. Şəhərdə bu saat mümkün deyil onu eləmək. O ki qalmış kənddə nəsə bir iş görəsən. Təşəkkür edərəm. İki balan sağ olsun. Mən kənddə nişan eləmişəm. Qızımın istəyindən, qızımın sevgisi ilə. Hətta mən sizə bir şey deyim. Mən üzr istəyirəm valideynlərdən və evlatlardan. Biraz da qızıma qarşı gəlmişəm. Anayıq da valideynik. Qızım, yaşıyığındır. Qızım, belə, qurban olum. Qızım, davran. O da qayıtdı mənə dedi ki, ya mən, ya nişanlım. Mən də üzr istəyirəm Zuhar bəysin. Çox da
evden kaçanları falanları bağıştırırsınız. Neçə uşaqları qadın eləyirsiniz, sizə baş əyirəm. Mən bir ana kimi orada kanalara deyin, ay Azərbaycan xanımları, ay analar. Mənim kızımın 17-18 yaşında necə yol verim ki, kızımın nişanından, sevgidən ayrım da evden kaçmağına. Mən necə yol verim, hər biriniz anasız. Bəli, düz demişəm, mənim ora deyirlərsə, anası deyir ki, bir aca kız verib, nə bilim yaşlıya, balamın canı ki, absolutunu yalandır. Amma mənə deyən oğlan, arıq, zəif bir oğlan idi, dedi, sən onu puluna görə vermişsən. Dedim, laf da yaxşı eləmişəm, sən kimsən, sən kimsən, mən sənə dapros verim. Sən kimsən bak. Aydındır, aydındır. Belə demişəm. Aydındır, yenə də təşəkkür edirəm zənginizə görə. Bir çox məsələlərə aydınlıq gətirdiyinizə görə minnətdaram. Var olasınız, tək Allah xoşbəxt eləsin. Biz bir şey söyləyə bilmərik. Minnətdarıq, çox sağ olun.